Heyvanlarınızın iştah zəifliyi və gec inkişafından şikayətçisiniz? Onların müqavimət və məhsuldarlığı sizi qani etmir? Tez-tez istilərlə bağlı heyvanlarınızın qızdırmalarına çarə axtarırsınız? Bütün bu problemləri BioMarvel ilə həll edin. BioMarvel, mədə-bağırsaq sisteminə stimulaşdırıcı təsir edir, iştahı artırır, bağırsaq divarında qidaların sovrulmasını sürətləndirərək heyvanların məhsuldarlığını ciddi şəkildə yüksəldir. Məsələn, görsən, kökəlmə var. Baxdı alanda da olur ki, üçün də təmiz buraxılır. Bir də dana çox həddən artıq iştahlı belə bilir. Məsələn, yemi gətirmirəm. Bu danalardan fərqli olaraq, bu danalar baxdığı ki, məsələn, yem vanmasına nə təsir edirsə... BioMarvel istifadə edirlər, gün orta da verirsin. Orta da verdim. Həzm sistemi güclüdür də, maddə. Özüm də məhdədə aldı ki, yəni, bir bilə bu arpanı yeyirdim, yəni, heyvan buğdaya düşərdim.